Qalın deyib o mandərinin. Hamıya salamlar. Anamla birlikdə, ana dedi ki, mənim gözəllik ritualımı elə, anama birlikdə ritual edirik. Əgər siz bu kim... Bir dəqiqə gözlə. Çəksən, sən ritual deyirsən. Ritual edirik də, hə. Sən qabaqda mənimlə nə edirsən, mən də mal sənə baxmayayım, deyək, gec oğlun qızı gec. O danışsan orada mənim adımdan, mən də mənə sənə mal kimi baxıram, ona baxıram, bura baxıram. Deyirsən, bu araba nasıl bilmir də, yalandan ritual deyirsən. Yox, bilmirəm, sən deyirəm. Yalandan deyim, bilirəm, bilmirəm, bax, ritual nədir? Gözəllik ritualı. Anamın ən sevdiyi ritualı eləyirik. O ritualı eləyən qadın saniyəsində gözəlləşir. Anam gözəlliyini elədiyi rituala borcudur. Mən kremi vururam. Anam sən də bu yağı əlbə vur. Əlmə. Mən də nəmləndirizə kremimi vururam. Bu, anam yağını eləyir. Necə bunu bas? Başın bas da, başın bas. Hə. Əlbin içinə. İçinə. Hə, bu bitməyəcə də bilmirsən. İki dən, üç dən elə də. Gözəl Allahım, nə gözəl Allah. Nə gözəl, nə yoxşuram aldı, nə gözəldir. Nə gözəl Allah. Nə gözəl Allah, nə gözəl Allah. Deyəndə belə yox. Gözəl Allah. Gözəl Allahım. Mən nə gözələm Allahım. Mən nə gözələm Allahım, anam gözəldir. Elə də ana. Nə gözələm Allahım. Bu gündə gözəl oyandım Allahım. Bu gündə gözəl oyandım Allahım. Nə gözəl oldum ay Allah. Nə gözəl oldum dədəm vay, nə gözəl oldum. Bir çox gözəl olar belə. Elə də ana, gözəl oldum ay Allah. Gözəl oldum ay Allah. Nə gözələ bilə. Nə gözələ bilə haber verdi. Ana elə də dinə. Elə gözəl oldum ay Allah. Belə yox, belə yox. Gözəl oldum Allahım, gözəl oldum Allahım, nə gözələm mən ay Allah. Nə gözəl oldum ay Allah. Abartma ana. Ana gözəl oldum ana, baxın ana gözəl oldum. Elə elə. Ana görədi elə eləyəcəm. Ay da ya, çox eləyəcəm. Gözəl oldum Allahım. Nə gözəl oldum Allahım. Nə gözəl oldum Allahım. Yenə belə qaldıram gözüm qalxır yuxarı. Gözümə də nə gözələm mən ay Allah. Gözəl ol. Bu gün səhər yenə gözəl ayıldım. Səhər durdum ayağına özüm tanımadım Allahım. Nə görsən ana. Mən ağlarım qız ağrıdı. Mən effektim qaçdı. Hə elə elə. Ağlarım çox eləyirdim çıxırım yenə. Elə də dünən gözəlləşdim. Gözəlləşdim Allah nə gözəl oldu. Belə belə belə. Ay gözəl oldu. Qışlar getdi hamısı ay Allah. Elə də tez-tez eləmə. Qısa eləyirəm nə görürsən. Bax mənə. Nə gözəl oldum Allahım. Nə gözəl oldun. Qızı it oxşuram mən nə gündəyəm qızım. Nə bu Allahım. Nə bir çamaq deyə bilərəm. Gözəlsən. Aram gözəldir. Baxa gör nə gündəyəm mən. Nə bu gözəllik yerdi. Hani gözəllik verdim. Nə oxşuram. Vermədi. Yox. Verdi tə qızı baxa da. Qızı baxa nə gündəyəm mən. Həmin amam həmin tasa. Yox ana bax yaxdan başqa cür idi. İndi rəngin elə bir qızardı. O qədər müsibət olmuşdur, olmuşdur, qızardı da. Belə istəsiz nə də, nə gözələm mən. Mən gözələm, ay Allah, bu nə gözəllikdi gördün mənə, ay Allah, nə gözələm. İki dəqiqənin içində tamam dəyişdim. İki dəqiqənin içində tamam dəyişdim, olur. Siz deyilin, uçan dəyişdilərsiniz. Dəyişdim. Anam nə qədər dəyişdi. Çox, çox, anam maya oldu, mən süt kimi. Dəyişdim. Nə bir ritualdan sonra mən də özümü dəyişkəni hiss elədim. Düzəm, mən camatını zanladım. Hələ nə hamam deyir, deyir, bu köpəklə necə vardı, belə idi də. Hələ belə deyir, mən haram deyir, camatı Allahın gəlsə, camatı gəlsə, asıl söylesin mənə. Effekti dəyişim ona. Effekti dəyişim nə olacaq? Effekti bir dəqiqə dəyişim, sənin əşək qızlar, baxın görün nə qədər dəyişdi. A, camatını yanladır biz. Açamız alacaq, olmayacaq axı. Olurdu. Qızı həmin sifətdir də, effektdir. Gözümdə effektiv dəyişimi də görürsən. Baxma, tamam dəyişdim sənə. İləncə aç göz və aç gözlə qızlar. Gözəlliyim belə budur. Tamam dəyişdim. 1, 2, 3. Ana bax. Sımara mara. Pozqanlara oxşayan nə qısa bu nədir? Bu nə gözəldir. Biz anamla ritual edib çox gözəlləşdi. Ritual budur. Kür ritualın başına eləməyin qızlar. Ritual anladınız siz yalan deyir. Nə gündəyəm mən? Bu mənə? Anamın mənə? Doğrudan mənəm bu. Yox, kim deyir o? İki dəfə. Hə. Ritual budur. Bir gözə at ana. Ya da kukla oldu. Tövbe estağfurullah, ne gündeyim Allah. Gel. Bir tane sırgalarım yerinde kaldı. Bundan kalan sırgalarım yerinde ben diyorum. Bereket hakkı. Anam çok güzel oldu. Bu. Yürüle. Qorxunsuzdur, qızlar, heç kəs bunu eləmə, ala beləmir, bala çamağı doluyur, ritual budur. Anacığım. Beş adamın öz sifəti. Anacığımın öz sifəti dəyişdi. Anam ritualından çox dəyişdi. Çox. Eləməyin belə.
Sən bir pərsiz olmama rozu yoxsa? Tosin pozqından oxşadın da Allah'ım. Sağ olun. Beşimi attıqlar oxşadın Tosin'e. Sağ olun.